vaxtınız xeyir olsun. İki Sahil İnternet Televiziyasının efirində siyasi baxış verilişini izləyirsiniz. Azərbaycan tarixinin faciəli səhifələrindən biri olan 31 mart soyqırımı ərəfəsindəyik. Tariximizi səhifələmək, tarixi faktları bir daha yada salmaq üçün verilişimizə bugün Azərbaycan Milli Elmlər Akademiyasının Elmi İşlər üzrə direktor müavini tarixçi alim Cəbi Bəhramovu dəvət etmişik. Xoş gəlmişsiniz Cəbi müəllim. Sağ olun, təşəkkür edirəm. Cəbi müəllim, ermənilərin Azərbaycan torpaqlarına zaman-zaman Azərbaycan torpaqlarında elədikləri qəddarlıqların, cinayətkarlıqların xronologiyası çox uzundur. 1918-ci ildə baş vermiş bu soyqırımında dərin kökləri və səbəbləri var idi. Lakin 18-ci ilə qədər baş vermiş hadisələr haqqında qısaca olaraq tarixçi alim kimi sizdən şərh istəyərim. İlk növbədə mən təşəkkür edirəm dəvətinizə görə. Verdiyiniz suala cavab olaraq onu bildirmək istəyirəm ki, 1801-ci ildə demək, başlanan Çar Rusiyasının Cənubi Qafqazla bağlı siyasəti, daha doğrusu başladığı müharibə 1804-cü ildə artıq Qacarlar İranı ilə müharibənin başlanmasına səbəb oldu və 1813-cü ildə Gülüstan müqaviləsi imzalandı. Gülüstan bizim Qarabağın demək, şimal-şərqində yerləşir və orada general Rtışev ilə müqavilə imzalandı və həmin müqaviləyə əsasən Azərbaycanın Naxçıvan və İrəvan xanlıqlarına çıxmaq şərti ilə digər torpaqları Rusiya imperiyasının müstəmləkəsinə çevrildi. Və nəhayət 1826-cı ildə Qacarlar sülaləsinin nümayəndəsi Abbas Mirzənin bir növ təşəbbüsü ilə o torpaqların geri qaytarılması məqsədi ilə müharibə başlandı və 2-ci Qacarlar İranı və Rusiya demək, arasında başlanan müharibə 1828-ci il fevral ayının 10-da Təbrizin 50 kilometrində yerləşən Türkmənçay kəndində bağlanan müqavilə ilə başa çatdı. Və bundan sonra İrəvan və Naxçıvan xanlıqlarının ərazilərində Rusiya, Çar Rusiyası tərəfindən işğal olundu və bu xanlıqların əraziləri də Rusiya imperiyasının müstəmləkəsinə çevrildi. Və mən onu da deyim ki, sizə hələ 1-ci Rusiya-İran müharibəsi zamanı, yəni 1804-cü ildən başlayaraq 1827-ci ilə qədər Çar Rusiyası başqa xanlıqları bir və ya iki həmlə ilə işğal edə bildiyi halda bu dediyim müddət ərzində İrəvan xanlığına 4 yürüş etmişdi və ala bilməmişdi. Nəhayət 4-cü yürüş zamanı ermənilər tərəfindən edilən xəyanət nəticəsində həmin xanlıq demək ki, işğal olundu, onun paytaxtı İrəvan şəhəri, qədim Azərbaycan şəhəri olan İrəvan şəhəri, hansı ki, əsası 16-cı əsrdə 1502-1507-ci illərdə Azərbaycan Səfəvilər dövlətinin başçısı, qurucusu 1-ci Şah İsmailin fərmanı ilə Rəvanqulu xan tərəfindən əsası qoyulub. Yəni, bu haşiyəni də çıxın ki, ermənilərin və onların himayədarları olan rusların və digər bu Avropaların uydurmalarına fərqli olaraq tarixi sənədlər bunu sübut edir ki, bu şəhərin əsası 16-cı əsrin əvvəlində Azərbaycan hökmüdarı, Səfəvi hökmüdarı 1-ci Şah İsmailin əmri ilə ora təyin edilən demək, Bəylər bəyi Rəvanqulu xan tərəfindən əsası qoyulub və çox təəssüflər olsun ki, həmin işğaldan sonra, yəni ermənilərin istəyinə uyğun olaraq, onların çox kütləvi surətdə belə çox saylı ailələri yığaraq işğal olan ərazilərə, o cümlədən İrəvan xanlığının, Naxçıvan xanlığının, Qarabağ xanlığının, Bakı xanlığının ərazilərinə və Şimali Azərbaycanın digər ərazilərinə ermənilərini köçürdülər. Köçürdükdən sonra, təbii ki, bu siyasətdə bir çox
siyasi məqsədlər, hərbi məqsədlər güdülürdü və nəzərdə tutulurdu və bunların reallaşdırılmasına başlandı. Çünki Qafqazın heç bir xalqı öz torpağına, öz qonşusuna qarşı xəyanət yolunu tutmamışdı ermənilərdən başqa. Çünki ermənilər burada deyildi, buranın əhalisi deyildi və onun üçün də ruslar burada möhkəmləmək üçün erməniləri kütləvi surətdə bura köçürməyə başladılar. Qafqazın xalqları içərisində, mən bunu açıq demək istəyirəm, gürcülərin Rusiyanın Qafqaza gəlməsində dırnaqçılıq xidmətləri var. İkinci İraqlının zamanından başlayır. İndi gürcülər onlara etiraz edəndə, ruslar onların üzünə birbaşa deyir ki, siz bizi dəvət etmədiniz mi? Amma erməniləri Osmanlı-Türkiyə sərhəsində, İran, Qacarlar İran ərazisindən bura köçürən Çar Rusiyasıdır. Və bu, arxiv sənədləri ilə. Və bizim, mən onu da xüsus olaraq qeyd etmək istəyirəm ki, bu məsələ Azərbaycan Milli Elmlər Akademiyasının tarix institutunda çox geniş şəkildə tədqiq olunur. Bu işə institutun rəhbəri, Akademiya müxbir üzvü, millət vəkili Hürməti Yaqub Əlim rəhbərliyidir və hazırlanan layihə əsasında 2007-ci ildən başlayaraq artıq 10 ildir ki, dünyanın bir çox ölkələrinin, o cümlədən Rusiya Federasiyasının, İngiltərənin, Fransanın, Almaniya Federativ Respublikasının, Türkiyə Cumhuriyyətinin, İran İslam Respublikasının, Hindistan Respublikasının, demək, Gürcistanın dövlət arxivlərindən son 19-20-ci əsrlər tarixinə dair olan bütün sənədlər gətirilib və elmi dövrəyə cəlb edilib və o cümlədən ermənilərin 1918-ci ilə qədərki dövr tarixində bura köçürülmələri ilə bağlı bütün sənədlər Azərbaycan Milli Elmlər Akademiyasının tarix institutuna gətirilib, arxivləşdirilib və onlar artıq elmi dövrəyə cəlb olur. Bax, yəni, burada, belə deyək də, artıq 18-ci ildə, hətta ondan bir neçə il əvvəl, yəni 13 il əvvəl, 14 il əvvəl, 1905-6-cı illərdə, 7-ci illərdə, Azərbaycanın Bakı və Şuşa şəhərlərində Çar hökumətinin təhriki ilə azərbaycanlılara qarşı törədilən qırğınlar deməyə əsas verir ki, artıq ermənilərin burada köçürülərək yerləşdirilməsi Rus məmuru Şavrovun 1911-ci ildə özünün açıq, aşkar şəkildə yazdığı və etiraf etdiyi əsəri var. Orada yazır ki, burada yaşayan 1 milyon 300 min erməninin 1 milyonunu biz köçürtmüşük. Bunu Rus məmuru deyir, bunu hər hansı bir Azərbaycan yaxud türk tədqiqatçısı yazmır, məmuru demir. Yəni, Rus məmurlarının, bu işlə məşğul olan şəxslərin özlərinin yazdığı hesabatlarda, yazdıqları memuar ədəbiyyatında, bu üzrəkçin tabi ona görə də yəni 18-ci ilə qədər olan vəziyyət bundan ibarətdir ki, demək, bütövlükdə götürəndə təxminən 90 və 100 il ərzində Cənubi Qafqazda və Şimali Azərbaycan arasında köçürülən ermənilərin 99%-ni bura köçürülən Çar Rusiyasıdır. Bu, bir mənalı şəkildə sübut olunur və bunu istər Rusiya tarixçiləri, istər də digər demək ki, ölkələrin tarixçiləri də artıq qəbul edilir, çünki bu, Azərbaycanın tarixçi alimləri tərəfindən sübut olunur. Cəbi müəllim, tarixi mənbələrdən aydın olur ki, bu 1918-ci ildə törədilən qırğın hələ yanvar ayından planlaşdırılırmış. Bu dırnaqarası gecikmənin səbəbləri nə idi? Çox maraqlı bir sualdır. 20-ci əsrin əvvəli Avropa dövlətlərinin, Rusiyanın Ön Asiyaya, xüsusilə Osmanlı Türkiyəsi ərazilərinə, o cümlədən Cənubi Qafqazın marağı getdikcə artır. Bilirsiniz ki, 19-cu əsrin ikinci yarısı və 20-ci əsrin əvvəlində Avropanın ən iri neft şirkətləri Bakıda təmsil olunmuşdu. Bura Rothschildlər gəlmişdi, bura Nobellər gəlmişdi, bura İngiliz kapitalı gəlmişdi və bura dünyaya, belə deyək də, hökmranlıq ideyasını etmək ideyasını ortaya atan Rockefellerin Statoil şirkəti, Standard Oil şirkəti gəlmək istəyirdi. Və bu, nə ilə bağlı idi? Bu, Bakı nefti ilə bağlı olan məsələ idi. Və ona görə də 19-cu əsrin ikinci yarısı, 20-ci əsrin əvvəlində artıq formalaşan iki hərbi siyasi blok,
yəni üçlər ittifaqı, sonradan dördlər ittifaqı oldu və Antanta, hansı ki, bura Rusiya, İngiltərə və Fransa daxildir, dünyanı bölüşdürmək üçün rəqabətə başladılar. Və ona da deyim ki, Birinci Dünya müharibəsinin başlanmasının səbəblərindən Bakı nəfti idi. Bu, bizim apardığımız tədqiqatlarda, o cümlədən mənim çox böyük bir hörmətlə adını çəkdiyim və ona can sağlığı arzuladığım alimimiz Çapay Sultanovun 20-dən çox əsərində bu məsələ faktiki sənədlər əsasında sübut olunub. Və ona görə də burada bu zəngin enerji resursları ilə belə deyək də, məşhur olan torpağı həmin aparıcı dövlətlər ələ keçirmək üçün bu əhalidən, yəni bu torpağın sahibi olan Azərbaycanlı əhalidən təmizləmək üçün ermənilərdən bir vasitə olaraq istifadə etməyə başladılar. Və Daşnaqçı, Qınçaq və digər terror təşkilatların, siyasi partiyaların yaranması da təsadüf edir. Çünki onlar maliyyə demək vəsaitini həmin dövlətlərdən alır. Bax, bizim bayaq xatırlatdığım demək ölkələrin arxivlərindən gətirdiyimiz sənədlərdə bir mənalı şəkildə sübut olunur ki, erməni daşnaq dəstələrinə, Andronika, Hamazapsa, sonra demək Nijdəyə, Droya maliyyə yardımını kimlər verirdi? Rusiya, Amerika Birləşmiş Ştatları, İngiltərə, Fransa. Bunu tarixçi alimlər, xüsusilə Rusiyanın tarixçi alimlərinin əsərlərində indi bunları görmək olur. Amerikanın tarixçi alimlərinin. Qaldı ki, Azərbaycan tarixçiləri bu məsələ artıq sübut etdilər. Buna görə də bu maliyyə vəsaitini aldıqdan sonra təbii ki, silah alınaraq, həmən maliyyə vəsaitini konkret olaraq sizə deyəcəm. Məsələn, 1917-ci ilin dekabrın 10-da Leninin, hansı ki, hərbi çevriliş yolu ilə Rusiyada hakimiyyətə ələ alınan sonra dekabrın 16-sında imzaladığı sərəncama əsasən burada fövqəladə və səlahiyyətli komissar təyin edilən Şamiyanın demək hesabına 500 min rubl qızıl pul ayırır. 500 min rubl. Bilirsiniz, o vaxtı quldan götürəndə çox böyük bir puludur. Və bizim apardığımız sənədlər onu da sübut etdi ki, Şamiyan Daşnaqçı Partiyasının üzvü olmaqla bərabər həm də Bolşeviklər Partiyasının üzvü idi. İndi sual verirəm. Bunların yalnız adları başqaydı, amma niyyətləri bir idi. Azərbaycan xalqının böyük yaradan tərəfindən ona verilən sərvət olan nefti, Bakı neftini, Azərbaycan torpağını ələ keçirmək üçün bu cinayətkar demək bir planı quraraq, təbii ki, 18-ci ilin əvvəlinin artıq bütün Azərbaycan ərazisində. Söhbət də ki, Bakıdan getmir. Məsələri biz tarix nüfusunda geniş şəkildə tədqiq etmişik. Sənədləri araşdırmışıq və ortaya qoyulan məsələ ondan ibarətdir ki, istər Cənubi, istər Şimali Azərbaycan ərazisində kütləvi surətdə Azərbaycan xalqına qarşı soyqırım cinayəti törədilib. Və biz bir mənalı şəkildə sübut etmişik. Hətta xəritəsin, soyqırım cinayətinin xəritəsi tərtib olunub və bu bizim 2015-ci ildə nəşr olunan Milli Atlas, demək ki, Atlasımıza daxil edib. Tarix bölməsində Tarix İnstitutunun təqdim etdiyi 70 xəritədən biri də, daha doğrusu bir neçəsi 18-20-ci illərdə, sonra 48-53-cü illərdə və 88-94-cü illərdə Azərbaycan xalqına qarşı törədilən soyqırımı cinayətlərini əks etdirən xəritələr də orada daxil edib. Ona görə də burada artıq, belə deyək də, məsələnin hüquqi tərəfi qalır. İndi mən çox istərdim ki, bizim hörmətli prezidentimiz İlham Əliyev bütün çıxışlarında, biz o çıxışların hamısını izləyirik və bizim elmi demək ki, dövrəmizə o daxil edilib. O, hər dəfə çıxışında xüsus olaraq qeyd edilir. İrəvan Azərbaycan torpağıdır. Zəngəzur Azərbaycan torpağıdır. Göyçi Azərbaycan torpağıdır. Biz Azərbaycanlılar o torpaqlara qayıdacaq. Və bunun hüquq əsası ondan ibarətdir ki, o vaxtı Azərbaycan Xalq Cümhuriyyətini yaradanlar çox böyük yanlışlığa yol verərək, cinayətə əl ataraq, bunu deyərəm, qoy, heç kim məndən inciməsin.
tarixi həqiqət necə var, elə demək lazımdır. Onlar Azərbaycan xalqından soruşmadan mayın 29-da İrəvan şəhərində daxil olmaqla 9000 kvadrat kilometri ermənilərə güzəşkə getdilər. Həmin ermənilər özlərinə həmin ərazidə hüququ məkan əldə etdikdən sonra Azərbaycan xalqının qarşı divan tutmağa başladılar. Hərçənd ki, artıq mayın 29-una qədər Azərbaycan ərazisində kütləvi surətdə soyqırım cinayətləri həyata keçirilmişdi. Bakıdan başlayaraq ta 7 Cənubi Azərbaycana qədər. Amma bu proses 20-ci ilə qədər davam edir. Ona görə də Azərbaycan xalqının belə deyək də, o tolerantlığı, insanpərvərliyi o zaman üstün gələrək, belə deyək, biz o güzəşti etmişdik. Amma güzəşdən sonra Azərbaycan xalqına qarşı soyqırım cinayəti törədildi. Soyqırım cinayəti törətdiyinə görə Azərbaycan xalqının hal-hazırda çox böyük haqqı və hüququ var ki, məsələnə qoysun ki, 18-ci ildə Azərbaycan Xalq Cümhuriyyətinin Milli Şurasının mayın 29-da qəbul etdiyi qərar, yəni İrəvan şəhəri və ətrafındakı 9000 kvadrat kilometr torpağının verilməsi hüquqi nöqteyi nəzərdən qeyri-legitimdir. İkincisi, 1921-29-cu illərdə Zəngəzurun, hörmətli prezidentimiz onu Naxçıvanda səfərdə olarkən, Türk dövlətlərinin demək görüşü zamanı orada belə bir ifadə işlətdi. Zəngəzuru Ermənistana verməklə Türk dünyasını parçalamışlar. Həmin Türk dünyasının parçalanması prosesi 1921-1929-cu illər əhatədir. Həmin qərarı, hansı ki, Azərbaycan xalqının iradəsinin əleyhinə olaraq Sovet hökuməti verib Ermənistana və bu verilmə prosesi hüquqi nöqteyi nəzərdən qeyri-qanuni olduğuna görə Azərbaycan xalqının da hüququ var ki, həmin qərarı da ləğvi haqqında onun Milli Məclisi qərar qəbul etsin. Və nəhayət üçüncüsü odan ibarət ki, Azərbaycan xalqının bütün bu humanistliyi müqabilində ona qarşı soyqırım cinayəti törədildiyinə görə onlar artıq Cənubi Qafqazda bir millət olaraq yaşamaq hüququnu itiriblər. Çünki 1998-ci il martın 26-sında Azərbaycan dövlətən qurucusu, ümummilli liderimiz Heydər Əliyev fərman imzaladı Azərbaycanlıları soyqırma haqqında. O fərmanın artıq 20 ili tamam olur. Və o fərman hüquqi sənəd olaraq əsas götürülərək Milli Məclisimiz bu qərarı qəbul edib və dünyaya öz münasibətini, necə deyirlər, öz istəyini bildirə bilər. Bayaq da qeyd elədiyiniz kimi, bildiyimiz kimi soyqırım dövlət səviyyəsində 1998-ci ildən qeyd olunur. Ulu öndərimiz Heydər Əliyev bu soyqırımın 80-ci il dönümü ərəfəsində verdiyi fərmanla ermənilərin azərbaycanlılara qarşı törətdikləri qırğına öz siyasi qiymətini belə deyək verdi. Bu tarixi gün dünyaya hansı mesajı? Mən onu deyim ki, əlbəttə ki, bu milli tariximizdə bir xüsusi səhifədir. Və bu sənəd və bu sənədi imzalayan bizim müasir Azərbaycan dövlətinin qurucusu Heydər Əliyevin əziz xatirəsi dünya durduqca bu millətin xatirəsində qalır. Çünki o, millətə öz haqqını tərbiyə etmək hüququna verdi. Öz haqqını ona qarşı törədilən cinayətin cəzasını vermək üçün o hüquqi sənədi imzalayıb. Bilirsinizmə? Ona görə də üstündən artıq 20 ilə yaxın vaxt keçir. Gələnil 20 ili tamam olacaq həmin sərəncamı. Bu sərəncamı vermək asandır mı? Xeyr. Çünki soyqırımı deyilən bir beynəlxalq hüquqi termin elmi dövriyyə 1948-ci ildən daxil olub. O vaxtı BMT-nin Baş Assambleyasının İnsan Hüquqları Komissiyası xüsusi bir konvensiya hazırladı və 9 dekabr 1948-ci il tarixdə xüsusi bir iclasda həmin konvensiya qəbul olundu. Soyqırım cinayətlərinin törədilməsi və onu törədənlərin cəzalandırılması haqqında konvensiyadır. Onun bir neçə maddəsi var, xüsusilə ikinci maddəsində soyqırımı anlayışının bilavasitə bütün izah verilir. Və əgər bizim tarixi bütün o keçmişimizə, xüsusilə 18-20-ci illər
20-ci, 21-ci illər, 37-ci il və sonraki dövrlərə baxanda bizə qarşı, xalqımıza, millətimizə qarşı soyqırım cinayətinin törədilməsinin bütün əlamətləri həmin maddəyə, ikinci maddəyə uyğun gəlir. Yəni, tam şəkildə uyğundur. Buna görə də bizim haqqımız var ki, həmin hüquqi sənədə, istinadə BMT-yə müraciət edib, dünya istimaiyyətinə müraciət edib, ATT-ə müraciət edib, Avropa Şurasına müraciət edib, İslam Konferansı Təşkilatına müraciət edib. Yəni, ermənilər Azərbaycan xalqına, onlara edilən, belə deyək də, göstərilən humanizm müqabilində Azərbaycan xalqına qarşı cinayət törədib. Cinayətin cəzası verilməlidir. Məsələ bundan ibarətdir. Bax, ona görə də mən hörmətli prezidentimizin hər dəfə, xüsusilə bu yaxınlarda tərtərdə çıxış edərkən çox sərt və çox doğru bir çıxış oldu ki, ermənilər bilsinlər ki, hələlik biz nə Gorusu, nə Meğrini, nə də İrəvanı hərbi yolundan almaq istəmirik. Amma biz o torpaqlara qayıdacaq. Bu, bir mesajdır ki, yəni ermənilər, onların demək, başçıları, onların həmin o katolikosu və hamısı bir tövlükdə bir yerdə, Cənubi Qafqazda, tarixi Azərbaycan torpağı olan İrəvan xalqı arasında, indiki Ermənistan adlanan Qərbi Azərbaycan torpaqlarında onlar yaşamaq hüququnu itiriblər. Onlar çıxıb getməlidir. Bilirsiniz mi? Onlar cinayət törədib. Cinayətin cəzası verilməlidir. Və Azərbaycan xalqı, əgər kimsə də bunu eləməsə, Azərbaycan xalqı bunu eləyəcək. Çünki onun başında çox iradəli, çox müdrik, çox gənc və çox cəsarətli bir prezident dayanır və mən güman edirəm ki, xalqımız bunu bilavasitə görəcəkdir. Cəbi müəllim, azərbaycanlıların soyqırıma məruz qaldığını təsdiqləyən mühüm faktlardan biri də Quba məzarlığıdır. Bu məzarlıq hal-hazırda həqiqətlərimizi dünyaya çatdırmaq üçün bizə istədiyimiz imkanı verirmi? İstədiyimiz imkanı verir. Faktlar 2007-ci ilin aprelində aşkar olunub. Bu işdə Arxeologiya Etnografiya İnstitutunun əməkdaşı Tarif Zülfəsov doktoru mən Qəhrəman müəllim Ağayevin əməyini xüsus olaraq qeyd etmək istəyirəm və bununla bərabər Azərbaycan Milli Elmlər Akademiyası Tarix İnstitutu bu məsələnin belə deyək də izah edilməsində, dünya istimadına çatdırılmasında xüsusi xidməti var Tarix İnstitutunun, onun rəhbərinin. Məsələ bundan ibarətdir ki, mən şəxsən özüm şahid olmuşam, ermənilərin etirafının şahid olmuşam. 2007-ci ilin iyun ayında mən Kiyevdə MDB ölkələrinin tarix institutlarının assosiasiyasının müşavirəsində iştirak edərkən soyqırım məsələsi ermənilər tərəfindən ortaya atılanda mən onlara çox sərt cavab verərək soyqırım cinayətinin Qubada aşkarlanan məzarlıqda bir fakt olaraq ortaya çıxılmasını deyəndə onlar özləri etiraf edir ki, bəli, biz bunu eləmişik. İndi fikir verin, uşaqların, qocaların, qadınların məhv edilməsi, qəsdən milli, irqi, dini mənsubiyyətlərə görə məhv edilməsini bunlar qisas kimi qələmə verir. Fikir verin. İndi bununla sonra götürdək, bunların bu torpaqda yaşamaq haqqı varmı? 18-ci il Quba soyqırımı, yaxud Bakıdakı soyqırım, İrəvandakı soyqırım, Zəngəzurdakı soyqırım, indiki Xocalı soyqırımından nə ilə fərqlənir? Heç bir fərqi yoxdur. O zaman da soyqırıma məruz qalan azərbaycanlılardır. 1982-ci ildə. Mən onu da sizə deyim ki, baxı, bu danılmaz bir həqiqətdir. Bu soyqırım cinayətini əmrini verən Rusiyanın prezidenti olub. İndi kimsə mənə deyə bilər ki, bunu haradan deyirsiniz? Baxın, elmi demək əsərlərə, bu artıq çap olunub və demək 1992-ci il fevral ayının 19-unda Rusiya prezidentinin yanında keçirilən müşavirədə bu əmir verilib. Və onlar bu cinayəti hədə keçiblər və bu işdə iştirak edən Rusiyanın 366-cı alayıdır. Sual verirəm. Bir alay, bir hərbi hissə Ali Baş Komandanın əmri olmadan hərəkət edə bilərdi mi? Yox. Üstəgəl, bu faktı təsdiq edən bir məqam nədən ibarətdir. Həmin alayın 0-270 nömrəli məxfi şöbəsinin rəisi polkovnik Yevgeni Pugaçov, o Saveliyev, polkovnik Saveliyev adı ilə gedir. Onun məktubu var.
Yelçinə məktubu var, ATƏT-in sədrinə məktubu var, BMT-nin baş katibinə məktubu var ki, biz burada cinayət törətdik. Baxın, son göstərdilər film, Sonsuz Dəhliz filminə baxın. Orada, əgər həmin 366-cı alay hücuma keçib o əhalini soyqırma məruz qoyandan sonra həmin erməni baş kəsənləri içində indiki Ermənistanın prezidenti olmaqla girib insanların başının dərilərini soyublar, insanların qarınlarını yırtıblar, qulaqlarını kəsiblər, gözlərini çıxadıblar. Yaxşı, bu soyqırım deyil, nədir? Deməli, soyqırım cinayəti törədənlər məlumdur. Digər bir faktor deyirəm. Elə deyildisə, onu çəkən, baxın, Seydağa Mövsümov bizim Müdafiə Nazirliyinin ilk kino operatorudur. 1992-ci il fevral ayının 26-sında həmin faktı o çəkib. Və həmin faktlar Rusiyanın Daxili İşlər Naziri General Yerin tərəfindən Yelçinin stolunusuna qoyanda 1992-ci il mart ayının 12-sində Yelçin tərəfindən imzalanan sərəncam var ki, bu görüntülər Rusiya Federasiyası arasında göstərilməsin. Niyə? Bütün dünyanın ölkələri, sivil ölkələrinin başçıları Azərbaycan xalqına başsağlığı verdiyi halda Yelçin bunu etmədi. Sual verirəm. 366-cı alayın əmrini kim verib? O öz başına hərəkət edə bilərdimi? Yox. Və digər bir nüans nədən ibarətdir? Həmin görüntüləri Seydağa Mövsümova çəkməyə kim imkan verib? Erməni həmin quldur dəstəsinin başçılarından biri. Və özü də ona söyləyib ki, siz əgər demək, bilir ki, bizi siz mühakimə edəcəksiniz. Zaman yetişəcək, Azərbaycan xalqı bizim məhkəməmizi quracaq. O məhkəmədə öz canımızı qurtarmaq üçün biz əlimizdə argumentlə olsun deyə bunu, bu cinayətləri çəkməyə sizə icazə vermişsiniz. Sual verirəm. Bu cinayətin baş iştirakçılarından biri indiki Ermənistanın qondarma prezidenti Serj Sarkisyandır. Ondan əvvəlki Robert Qaçaryandır. Bunlar özləri hətta Avropa Şurasında çıxış edir ki, bəli, biz bu cinayəti törətmişik. İndi mənim sualım adını sivil qoyan vəhşi Avropayadır. Siz bir cinayətləri və bir cinayətkarları görmürsünüz? Niyə görmürsünüz? Mənim müraciətim həmin Amerikanlaradır. Mən onu da sizə deyim ki, Azərbaycan prezidentinin, ulu öndərimizin və onun layiqli davamçısı İlham Əliyevin səyləri nəticəsində Amerika dövlətində, Amerika Konqresində Azərbaycana münasibət köklü surətdə dəyişməyə başlayıb. Hərçənd ki, çox ağır getdi. Ne fikir verin, sizə bir faktı deyəcəm. 1988-ci ildən 92-ci ilə qədər Rusiya dövlət, üzr istəyirəm, Amerika dövlət katibliyindən, dövlət demək, departamentindən SSR Xarici İşlər Nazirliyinə 8 nota gəlir. Onlardan birini çəkdim, 89-cu il 19 aprel notasında ki, siz Azərbaycanı niyə cəzalandırmırsınız? Fikir verin. İddia olunurdu ki, ya Azərbaycan Ermənistanı və Dağlıq Qarabağı mühasirədə saxlayır, blokada saxlayır. Bu qədər yalan, bu qədər iğrənçlik hardandır? Təbii ki, baxın, o zaman Amerikanın aparıcı qəzetləri, New York Times, Washington Post, Financial, Los Angeles Times qəzetləri nə yazırdı? Məsələ orasındakı Azərbaycanı, belə deyim də, bir vəhşi cilidində təqdim edirlər. Amma hörmətli prezidentimizin son 13 il ərzində apardığı gərgin iş öz bəhrəsini verir. Artıq görürsünüz, Amerikanın demək 20-yə yaxın ştatı Xocalı soyqırımını tanıyır. Bu gərgin işin nəticəsi. Amma məsələ ondan ibarətdir ki, həmin bu təcavüzün başlanğıcında Azərbaycan tək idi. Azərbaycan tək idi. Amma bununla bərabər mən xüsusilə Avropa dini və siyasi dairələrini qeyd etmək istəyirəm. Baxın, onların biri durub Azərbaycan xalqının bu düçar olduğu fəlakətlə bağlı öz fikrini bildirmi? Hətta keçmiş Roma papası ermənilərə teleqram vurmuşdu. Siz xristianlığı orada müdafiə edirsiniz, siz qələbə çalın, mən gəlib orada sizə dua edəcəm. Görün, vəhşiliyə baxın. İndi bizə yaşamaq dərsi vermək istəyən həmin vəhşi Avropanın vəhşi övladları bu cinayəti təbii ki görməyəcək. Görürsünüzmü? Yəni, açıq danışaq. Bunları açıq demək lazımdır. Həmin Böyük Britaniyanın bir baronessası var. Caroline Cox.
50 dəfə Dağlıq Qarabağa demək səyahət edib. Kimdir o? Azərbaycan, siz təsəvvürə gətirin, nə eləyiblər? Böyük Britaniya parlamentində dinləmələr keçirdiblər. Bu dinləmələri Ermənistanın Tarix İnstitutu götürüb, tərcümə elətdirib ingilis dilindən rus dilinə və aparıb qoyublar Rusiyada. O vaxt Lenin kitabxanası adlanırdı. İndi Rusiya Federasiyasının Milli Mərkəzi kitabxanasıdır. Orada Azərbaycan kataloquna həmin o saxta sənədləri yerləşdiriblər. Bilirsinizmi? Onun üçün də Tarix İnstitutu birinci növbədə Prezidentimizin tövsiyələrini əsas tutaraq həmin bu erməni faşizmlə və onu müdafiə edənlərə, ona himayə edənlərə qarşı çox gərgin və açıq şəkildə mübarizə aparır. Cəbi müəllim, 1993-cü ildə Ulu Öndərin hakimiyyətə ikinci dəfə qayıdışından sonra onun Milli Elmlər Akademiyasında ziyalılarla görüşü oldu. Bəli. Xatırlayırsınız, həmin görüşdə Mən həmin görüşlərdə olmuşam. Bəli, söylədi ki, tarixi faktlar təhrif olunub və bu sahədə tarixçilərimiz üzərinə böyük yük düşür. Bilirsiniz, mən sizə bir şey deyim, Gülüm xanım. Ulu Öndərimizin özü və onun rəhmətlik atası Ərzək və anası İzzət xanım həmin erməni vəhşiliyinin onların ailələri 18-ci ildə qurban olub. İzzət xanımın, Heydər Əliyevin anası İzzət xanımın 7 qardaşının başını kəsiblər. Atasının başını kəsiblər. Ərzək kişinin 2 qardaşının başını kəsiblər. Axı bu ailənin özü də bu erməni vəhşiliyinin qurbanı olub. Bir vətəndaş olaraq, bir Azərbaycanlı olaraq bu vəhşiliyi yaddan çıxartmaq olarmı? İndiki dünyanı idarə edən bu kəm fürsətlər, bu körlər bu vəhşiliyi görmürlərmi? Görmürlər ki, Xocalıda insanlığın əleyhinə nə qədər ağır bir cinayət törədib. 8 ailə yoxdur. Bu cinayət deyil, nədir? Cəhməm, sonda soruşmaq istəyirəm. Tarix İnstitutunda bugün bu tarixi bayaq qeyd elədiyimiz qüsurların aradan götürülməsi üçün hansı addımlar atılır? Ümumiyyətlə, tarix araşdırmaları hansı səviyyədədir? Çox, mən çıxışın əvvəlində də dediyim, çox böyük işlər görülüb. Və İnstitutun direktoru, Hürməti Yaqub müəllimin demək, rəhbərliyi altında soyqırma məsələləri, itirilmiş torpaqlar məsələsi və bunların tədqiq olunub millətimizə, dünya istimaiyyətinə çatdırmasından bağlı çox saylı işlər görülüb. Arxiv sənədləri dünya ölkələrinin arxivlərindən gətirilib, bayaq dedim onlara. Və biz bu əsərləri hazırlayarkən heç şübhəsiz ki, onu da qeyd edirik ki, bütün əsərlər hörmətli prezidentimiz İlham Əliyevin tövsiyəsi həyata keçirilir. Biz həqiqəti deyirik. Biz millətimizin haqqını deyirik. İndi bu haqq, əgər kim isə xoşuna gəlmirsə, bilmirəm, indi hansı sudan içirlər, içsinlər, onları da düşünür. Amma biz haqqımızı tələb edirik. Bizim kimlənsə işimiz yoxdur. Kim isə torpağında gözümü yoxdur. Biz öz torpaqlarımızı geri istəyirik və özümüz alacaq. Bizim özümüz çox böyük gücə malikdir. Və mən özümü bir Azərbaycanlı olaraq xoşbəxt sizə edirəm ki, mən Azərbaycanlıyam, Azərbaycan vətəndaşıyam və mənim dövlətimin çox cəsarətli bir prezidenti var. O ki, deyəndə ki, biz Azərbaycanlılar tarixi Azərbaycan torpaqlarına, İrəvan çayırına, Zəngəzur torpağına, Göyçə torpağına biz qayıdacaq, mən qanad tapmıram uçmağa. Mən hazıram və ideoloji cəhbədə nə istəsələr etməyə hazıram. Çünki bu mənim tarixi haqqımdır, hüququmdur. Və güman edirəm ki, hər bir vətəndaş, hər bir mütəxəssis öz sahəsində gördüyü işlə bizim bu millətimizin, xalqımızın tarixi arzusunun yerinə yetirilməsi üçün öz işini görəcəkdir. Və mən buna qəti şəkildə əminəm. Biz tarixi torpaqlarımıza qayıdacaq, çünki o torpaqlar bizi gözləyir. O torpaqlar həmin o murdar zümrəni qəbul etmir. Bunu ermələr özləri də itiraf edirlər. Bu tarixi torpaqlarımıza qayıtmaq uğrunda hamıya mən uğurlar arzu edirəm. Çox sağ olun. Cəbi müəllim, minnətdarıq studiyamıza gəldiyinizə və suallarımızı ətraflı cavablandırdığınıza görə. Təşəkkür edirəm. Sağ olun.
Belə hörmətli tamaşaçılar, xatırladım ki, verilişimizin bugünkü qonağı Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunun Elmi İşlər üzrə direktor müavini, tarixçi alim Cəbi Bəhramov idi. Sağ olun, salamat qalın.